На сегодняшнем судебном процессе 17 апреля в Бакинском военном суде обвиняемый Аркадий Гукасян был допрошен по документам, рассмотренным на предыдущем заседании суда. Отвечая на вопросы государственных обвинителей, он признал, что азербайджанцы были вынуждены покинуть Ханкенди. Гукасян заявил, что познакомился с Робертом Кочаряном в 1992 году. Əziz dostlar, burada qondarma rejimin keçmiş prezidenti, indi bizim türmədə çay içən Arkadiy Gukasyan deyir ki, Robert Koçaryanla güya ki tanış olub 1992-ci ildə. Burada isə kitab var. Robert Koçaryan Жизнь и свобода. Aha, onun kitabı, avtobiografiyası. Və burada 80-cı səhifədə yazılıb. Довелось побывать в ростовской тюрьме и Аркадию Гукасяну, главному редактору газеты «Советский Карабах». Sonra yazır, 1990-cı ildə onu göndəriblər 30 sutkaya, türməyə. Sonra qayıdıb mənə deyir ki, вернувшись, Аркадий заявил, что провел незабываемый месяц прекрасной компании интеллигентных людей. То есть bu ilə 90-cı ildə уже dost olublar, danışıblar. Вообще Arkadiy Gukasyan kimdir? Burada onunla çalan şəkillər var. Amma 32-ci paragrafda yazılıb. Гукасян – армянский государственный и политический деятель, один из лидеров Карабахского движения. Карабахское движение yaradılıb 1987-də Xankəndidə. İndi mənim bir sualım var. Bu necə ola bilər ki, o ilə 92-də tanış olub? Если он был по факту лидером Карабахского движения. То есть, как минимум с 1987 года Аркадий Гукасян был знаком с Робертом Кочаряном. И эта информация есть в автобиографии Роберта Кочаряна. Это, кстати, моя коллекция армянских книг. Mənim kitablarım da, onların hamısını mən 5 il ərzində Qarabağın zibilxanalarında tapmışam. Kimsə mənə bağışlayıb. Sovetin vaxtında ermənilərdən qalıb kiməsə, o da mənə bağışlayıb. Amma yığmışam da, lazım ola bilər. Başqa jurnallarda var. Düzünü deyim, bütün bu jurnalları göstərsək biz məhkəmədə, bu Arkadiy Gukasyan, Araikdir, Baku Sakyan, onlar ömürlü tək burada olan informasyaya görə elə qalacaqlar Azərbaycan. Tutaq ki, burada власть и лица. Burada, например, Baku Sakyan, o da qondarma rejimin prezidenti olub. O burada yazır, nə qədər qızıl onlar götürüblər Kəlbəcərdən. Bir il ərzində orada 1600.000 руда. Они 1600 тысяч ton компания Base Metals обрабатывала. Təmiz gəlir 18,5 milyard dram. O təxminən 48 milyon dollar eləyir bir ilə. Bir ilə təsəvvür eləyin. Base Metals. Təsəvvür eləyin 30 ilə nə qədər bunlar qazandılar. Arkadiy Gukasyan bunu deyir. Sonra burada bizim o biri çay içən dostumuz var. Arayik Harutyunyan. O da hansısa zavodu açır. Arayik Harutyunyan. Sonra burada həmin Arkadiy Gukasyan. Güya ki onu tanımırdı Koçaryanı. O burada kredit verir. Kim Qarabağın ağaclarını kəsir, doğrayır, mebel düzəldir, nəyisə eləyirdi. Субъектам малого и среднего бизнеса будут предоставлены кредиты в объеме 800 миллионов драм. O kredit verirdi də. Qarabağ ağaclarını kəsirdilər, mebel düzəldilər, burada kredit verirdi. To есть, lazım olsa bizim məhkəməyə, prokurorluğa, bizim bilməm tarixçilərimizə, bizim arxeoloqlarımıza bu kitablar buyurun gəlin götürün. Düzünü deyim, mən də istəyərdim bir gün gəlin məhkəməyə və o Baku Sakyandan, Arayik Harutyunyan, sonra o birisi var Arkadiy Gukasyandan bir-iki sual soruşum. Bax, bu 3 dənə kitabı, jurnalı saxlasam əlimdə və sualları versəm, lap gözəl olardı. Tak ki, lazım olsa buyuruz, gəlin götürün, istifadə eləyin. Bu bizim hamımızın bir işidir. Qarabağ Azərbaycanda. Çox sağ olun.